2013-cü ilin oktyabrında Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycan Dövlət Xəzər Dəniz Gəmiçiliyi və Dövlət Neft Şirkətinin Xəzər Dəniz Neft Donanmasının birləşdirilərək yenidən təşkil olunması nəticəsində Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyəti yaradıldı. Bu qurumun təşkili aparılan struktur islahatlarının mühüm tərkib hissəsi olmaqla ölkədə gedən inkişaf proseslərini özündə əks etdirirdi. Bu, həm də dəniz gəmiçiliyi sayəsində yerli və beynəlxalq daşımaların artırılması, ölkənin rəqabət qabiliyyətinin və tranzit potensialının gücləndirilməsi sayəsində daha çox nailiyyətlərin əldə olunmasına hesablanmışdı. Digər tərəfdən, yeni yaradılan qurumun qarşısında Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyasında nəqliyyat sahəsində nəzərdə tutulmuş digər vacib vəzifələrin qoyulması onun fəaliyyətinə verilən önəmi bir daha nümayiş etdirir. Bütün bunlar da son illərdə ölkədə nəqliyyat infrastrukturunun daha da təkmilləşdirilməsi və Azərbaycanın tranzit potensialının gücləndirilməsi üçün silsilə və kompleks tədbirlərin həyata keçirilməsi sayəsində mümkün olub. Odur ki, son illərdə gəmiçiliyin maddi-texniki bazasının gücləndirilməsi istiqamətində xeyli iş görülüb yeni gəmilər alınıb. Artıq istismara hazır olan Müslüm Maqamayev gəmisi də bu sırada mühüm yer tutur. Dekabrın 18-də Prezident İlham Əliyev, xanımı Mehriban Əliyeva və SSR xalq artisti Tamara Sinyavskaya dünya şöhrətli müğənni Müslüm Maqamayevin adını daşıyan gəminin istismara verilməsi mərasimində iştirak etdilər. Gəmidə yaradılan şəraitlə tanış olan Prezident İlham Əliyevə məlumat verən Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sədri Rauf Vəliyev bildirdi ki, Müslüm Maqamayev sürətli sərnişin gəmisinin uzunluğu 70 metr, eni 16 metr, bortun hündürlüyü 6 metrdir. Gövdəsi 2 qat, bütövlükdə alüminium qatlarından yığılmış katamaran tipli olan gəmi təyinatına görə dünyada həmin kateqoriyada ilk sürətli sərnişin gəmisidir. Gəminin inşası Beynəlxalq Dənizçilik Təşkilatının sürətli gəmilərin tikintisində tətbiq edilən HSC kodu tələblərinə uyğun olaraq Avstraliyanın İnkat Tasmaniya gəmi qarıma zavodunda 1 il ərzində həyata keçirilib. Dəniz sınaqlarını müvəffəqiyyətlə başa vuran Müslüm Maqamayev gəmisi oktyabrın 4-də Xəzər dənizinə istiqamət alıb. Bakıya çatmaq üçün gəmi 11486 mil məsafə qət edib. Gəmidə Müslüm Maqamayevin xatirə göşəsi də yaradılıb. Burada dünya şöhrətli müğənninin müxtəlif fotoları yer alır. Prezident İlham Əliyevin diqqətinə çatdırıldı ki, gəminin yüksək keyfiyyətli alüminium gövdəsi, eləcə də son texnologiyalar əsasında istehsal olunan güc və hərəkət verici mexanizmləri, onun dənizdə idarə olunma qabiliyyətinin yüksək standartlara cavab verməsinə zəmin yaradıb. Beləliklə, Azərbaycan dənizçilərinin səyi və məharəti nəticəsində gəmi uzun yol qət edərək dekabrın 4-də Bakı limanına yanalıb. Əməliyyat təyinatına gəlincə qeyd edək ki, Müslüm Maqamayev gəmisi dənizdə çalışan neftçilərin sərəncamına verilərək 150 nəfərədək xüsusi dəniz mədən personalının Xəzərdəki neft-qaz platformalarına çatdırılması işlərini yerinə yetirəcək. Hava şəraitindən asılı olaraq küləyin sürəti saniyədə 17 metr, dalğa hündürlüyü 4 metrədək olduqda gəmi saatda 38 dəniz milinədək sürətlə hərəkət etmək qabiliyyətindədir. Gəmi ilə tanışlıq zamanı SSR xalq artisti Tamara Sinyavskaya dünya şöhrətli müğənni Müslüm Maqamayevin xatirəsinə göstərilən diqqətə görə Prezident İlham Əliyevə təşəkkür etdi. Спасибо вам огромное. Вот я знаю, что я вроде как теперь крёстная мать, мне сказали, да? И где-то надо такие слова сказать, как счастливого плавания,
Спасибо огромное, господин президент, вам огромное спасибо. Я не ожидала, что я спустя 6 лет смогу совершенно спокойно улыбаться. Не ожидала. Потому что здесь, кроме слез, у меня появляются еще вот эмоции совсем другие, совсем другие. И я хочу еще раз сказать вам, господин президент, за то, что вы совершенно каким-то необыкновенным образом и так быстро воплотили мечту, которая у меня зрела где-то в подкорке. А моим ангелом-хранителем всегда была, есть и будет Нахрибан Ханум. Сегодня на самом деле прекрасный день, и сегодня именем Муслима назван этот корабль, будет служить на благо нашей прекрасной страны, родины Муслима, которую он очень любил, который был очень привязан, в честь которой написал прекрасную песню «Азербайджан», которая сегодня является символом нашей страны. Песня «Море», которую написал Муслим, это отражает его любовь к нашему городу, морю. Лучшие песни о море, наверное, никто никогда не писал. И сегодня первый шаг в деле увековечения памяти нашего дорогого Муслима, гордости азербайджанского народа в Азербайджане. Первый, но не последний. И в дальнейшем будут предприниматься шаги. Имя его будет вечно жить в нашей памяти, в нашей душе, в сердце азербайджанского народа, в сердце России, потому что он всегда говорил, что Азербайджан мой отец, Россия мой мать. В Азербайджане он родился, сформировался, стал известным в России, он стал всемирно известным и смог реализовать полностью свой творческий потенциал. Уникальная личность, разносторонне талантливый, как в одном человеке могут совмещаться столько талантов, это очень трудно представить, но это так, все те, кто его знал, знают об этом, и наряду с этим прекрасный человек. Это также большая редкость, когда в одном человеке сочетаются и человеческие качества, и творческие. И никто до сих пор не может исполнять песни Муслима так, как он их сам исполнял. Очень много попыток, это понятно, очень много желающих исполнять его песни, и я приветствую это, потому что эти песни должны жить, но до сих пор никому не удавалось, и думаю, не удастся петь так, как Муслим. Сегодня, когда мы слышим его песни, и каждый раз это чувство и радости, чувство грусти, чувство боли, что так рано от нас ушел, но он живет в нашем сердце, в нашей памяти, памяти его друзей. А мы с ним дружили очень близко и очень друг к другу относились с большой симпатией, уважением. Я очень рад, что сегодня вместе с Тамарой, Мехрибан, мы здесь, внизу, фотографии, которые отражают его отношения с моим отцом, который относился к нему как к сыну, а он к нему как к отцу. То есть вот это вот наша семейная атмосфера, она передалась, я думаю, и всему обществу. И Муслима в Азербайджане любили, любят и будут любить и помнить всегда. Спасибо большое. Господи, благослови благословенную землю Азербайджана. Вас, господин президент, вас, Мехрибан Ханум, этот корабль и 7 футов ему под килем. Спасибо. Dövlət başçısının diqqətini o da çatdırıldı ki, Müslüm Maqamayev gəmisinin istifadəsi xüsusi heyətin və yüklərin dənizdəki platformalara helikopterlər vasitəsilə daşınmasını minimuma endirəcək. Dənizçilik Təsnifat Cəmiyyətinin tələblərinə uyğun olaraq gəmidə tam komfort sistemi təşkil olunub ki, bu da öz növbəsində hətta sərt hava şəraitində belə sərnişinlərin təyinat məntəqələrinə tez və rahat çatdırılmasına əlverişli imkan yaradır.
atmosfer çirklənmələrinin qarşısının alınması və ətraf mühitə zərərli təsirin azaldılması məqsədi ilə gəmidə müasir tələblərə cavab verən enerji verici qurğulardan istifadə olunur. Daha sonra Prezident İlham Əliyev Lənkəran yedək təchizat gəmisində yaradılan şəraitlə tanış oldu. Prezident İlham Əliyev Qara dənizdə Azərbaycan bayrağı altında üzən gəminin kapitanı ilə söhbət etdi. Cavablarınızı verdim, mühtərəm prezident. Mən Əmirov Fahid Adıloğlu, Azərbaycan gəmisinin kapitanı olaraq sizi bu çərin proqramda qeybadından salamlayım. Və bütün heyət üzvləri adından Dalamonuzun yeniləşdirilməsinə, dənizçilərimizin əmək və hər şəraitin yüksəldirilməsinə göstərdiyiniz daimi ictimai qayğı görəsin dərin minnətdarlığımızı bildirək və qeyd edin ki, qürur verici faktor ki, son 5 illik fasilədən sonra artıq yenidən Xəzər dənizindən kənarda dünya sularında Azərbaycan bayrağı altında üzən gəmilərimiz var. Haradasan indi? Hal-hazırda Taqanlı limanındayıq. Yüklənirik buradan inşallah Xəzər limanına. Çox yaxşı, çox yaxşı ki, Xəzər gəmiçiliyinin gəmiləri Qaradənizdə də fəaliyyət göstərir, işləyirlər, gəmiçiliyin gözəl gələcəyi var, indi aparılan islahatlar, struktur islahatları və gəmiçiliyin fəaliyyəti ilə bağlı atılan addımlar gözəl nəticələr verir, daha da böyük nəticələr olacaq. Bu yaxınlarda gəmiçiliyin fəaliyyəti üçün əlavə maddi dəstək verilmişdir. Və əminəm ki, Xəzər gəmiçiliyi dünya miqyasında çox gözəl və müasir şirkətə çevriləcəkdir. Azərbaycanda artıq bir neçə beynəlxalq şirkət fəaliyyət göstərir. Əlbəttə, İSOKAR, AZAL və digər şirkətlər, əlbəttə ki, özəl şirkətlər də bu sıradadır. Ancaq dövlət şirkətlər arasında Xəzər gəmiçiliyinin öz yeri var, böyük tarixi var, ənənələri var. Xəzərdə bizim gəmiçiliyimiz həmişə böyük rola malik idi və biz bugün müasir şirkət yaratmaqla həm iqtisadi potensialımızı möhkəmləndirəcəyik, eyni zamanda Xəzər gəmiçiliyi dünya miqyasında müasir çox səmərəli şəkildə idarə olunan şəffaf şirkət kimi özünü təqdim edəcək. Sizə uğurlar arzulayıram. Bildirildi ki, gəminin uzunluğu 74,5, eni isə 17,2 metrdir. Texniki göstəricilərinə görə Xəzərdə birinci olan 16320 at gücündəki bu yeni yedək təchizat gəmisinin dartma qüvvəsi 207 tondur. Lənkəran yedək təchizat gəmisinin geniş texniki imkanları onun Xəzərdə bir çox layihələr, o cümlədən Şahdəniz 2, Şəfəq Asiman, Abşeron faza 1 layihələri çərçivəsində nəzərdə tutulan işlərə cəlb olunmasına da imkan verir. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin tərkibində nəqliyyat və neft donanması daxildir. Nəqliyyat donanmasının tərkibində 97 gəmi var. İxtisaslaşdırılmış neft donanması isə 188 gəmidən ibarətdir. 2003-2014-cü illərdə Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi üçün 23 yeni gəmi, o cümlədən 11 tanker, 6 bərə, 2 quru yük gəmisi, 4 yedək və yedək təchizat gəmisi alınıb. Son dövrdə daha 8 yeni gəmi alınaraq gəmiçiliyin bazasına verilib. Onda deyək ki, bu ilin aprelində Bakı Gəmi Qarma Zavodu ilə bağlanan müqaviləyə əsasən 3 sərnişin gəmisinin tikintisinə başlanılıb. Hər biri 80 nəfər sərnişin tutumuna malik olacaq bu gəmilər, dəniz neftçilərinin daha təhlükəsiz və rahat şəraitdə iş yerlərinə çatdırılmasında mühüm rol oynayacaq. Sonda Prezident İlham Əliyev müvafiq tapşırıqlarını verdi.